Demək, düzəlişlərə ildə ən azı bir dəfə ehtiyacımız olur. Nefçalada Həzrəti Fatimə Zəhranın adını daşıyan Xıllı Cümə məscidinin isə düz 111 yaşı var və deməli təmirə daha çox ehtiyaclıdır. Xıllı Cümə məscidinin axundu Eşad Məhərramovun dediyinə görə 19-cu əsrin yadigarı sayılan bu tarixi abidənin əsası Şeyx Əzizin oğlu Şeyx Ağababa Axundzadə tərəfindən qoyulub. 1903-cü ildə tikilən Cümə məscidi iyanələr hesabına ərsəyə gəlib. Məhəmməd Peyğəmbərin qızı Həzrəti Fatimə Zəhranın adını daşıyan məscidin ön tərəfindəki ərəb dilli kitabədə yazılır. Fatimə Zəhra Məscid Caməsi 1321. Taxta qapı üzərində qabartma üsulu ilə həkk edilmiş kitabənin məzmunu isə belədir. Allahın məğfurət sapından yapışın 1321. Postsovet dövrünün ateizm siyasəti nəticəsində bütün məscidlər kimi Xıllıdakı məscid də sürgünə məhkum olur. Xalqdan zorla alınaraq pəncərələri sökülür. Daşla hörülərək illər uzunu anbar kimi istifadə edilir. Yalnız müstəqillikdən bir neçə il əvvəl, yəni 1989-cu ildə Axund Əlqəmənin rəhbərliyi ilə məscid yenidən fəaliyyətə başlayır. Tarixi abidə statusu alan bu məscid memarlıq üslubuna görə xüsusilə fərqlənir. Pəncərələrin sayı 36 ədəd, onların tutduğu yerin uzunluğu isə 44 metrdir. Sonralar həndəsi formalı abidənin sol tərəfində uzunluğu 25 metr olan minarə ucaldılıb. Məscidin daxilində minbər və mehrab var. Minbərin ətrafı xurma ləkəninin ornament ilə bəzədilib ki, məhz bu da dövrün memarlığında nəbati bəzək üslubundan istifadə edilməsindən xəbər verir. Qeyd edək ki, bu tarixi abidə uzun illər əsaslı təmir edilmədiyindən divarların bəzi hissələrində çatlar əmələ gəlib. Pəncərələr demək olar ki, yararsız haldadır. Bir sözlə, gələcək nəsillərə çatdırmaq üçün tariximiz, keçmişimiz olan bu abidənin əsaslı təmirə ehtiyacı var. Nurlan Əliyev, Təyyar Nəsilli, Vüqar Qalibovlu, Space Neftçalan. Məncə Ramazan ərəfəsində bax bu gözəl xəbərin, bu gözəl